Hər vaxtınız xeyir. Vacib sualı bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə cavablandırar. Şeyx hözrətləri, xoş gördük sizi. Oğlum. Şeyx hözrətləri, sizi Azərbaycan tarixinin ən şanlı səhifəsi olan Zəfər günü münasibəti ilə təbrik edirəm. Bismillahir-rahmanir-rahim. Mən istərdim ki, bu bayram günü münasibəti ilə, bu zəfər günü münasibəti ilə Bütün xalqımı təbrik edirəm. Azərbaycan xalqına təbrik edirəm. Şəhid analarına təbrikləm çatdırmaq istərdim. Çünki onların oğullarının verdiyi qan şəhid olduqlarına görə biz bu saadətə nəsib olduq. Və şanlı ordumuz Ali Başqan Madan İlham Əliyev cənablarının rəhbərliyi ilə bil torpaqlarımızı azad etdik və bu yolda çoxlu şəhidlər verdik və Allah Taala bu şəhidlərimizi rəhmətə eləsin inşallah və qəhrəmanlarımız var. Allah qəhrəmanlarımıza da can sağlığı versin. Mən bir daha işlərdim ki, Azərbaycan xalqını bu bayram münasibəti ilə həm də bayraq günü münasibəti ilə təbrik edirəm. Şeyx hözrətləri, Azərbaycanın ev sahibiliyi etdiyi qlobal beynəlxalq tədbir COP29 çərçivəsində Bakıda dini liderlərin qlobal sammiti də keçirildi. Elə müsahibəmizi istəyirəm bu sammitlə başlayaq. Neçə ölkədən, neçə nümayəndə iştirak eləyirdi və ümumiyyətlə samitdə nələr müzakirə olundu? COP29 çərçivəsində dünya dinilidirlərin qlobal samitinin Azərbaycanda keçirilməsi bu çox mühüm idi. Bu 3-cü samitdir ki, dünya dinilidirlərin samiti Azərbaycanda keçirilir. Amma bu samit onlardan fərqli olaraq Zəfərdən sonra birinci dəfə idi ki, Azərbaycanda keçirilir. Və mühüm məsələ ondan ibarətdir ki, 2029-cu hazırlaşan Azərbaycan bu ərəfədə dünya dini liderlərinin şamitün Azərbaycanda keçirilməsi dünyada 2029-nun əhmiyyətinə önəm verir. Həm də ki, bir daha sübut edir ki, insanlar birlikdə, yəni dövlət, din, iqtisai təradimlərə birlikdə bu çətin məsələləri yerinə yetirə bilərlər. İqlim dəyişiklikləri və təbiət fəlakətləri baxanda belə bir fəlakətlərin başa gəlməsi əlbəttə ki, bu faqat Allah təalanın bizə yaratdığı, bizə verdiyi bu nemətlərin nemətlərə düzgün baxmadığımıza görədir. Və bu Allah təala bu yeri, göyü bizim üçün yaradıb ki, bu insanlar burada yaşasınlar. Dilindən dilindən açılı olmayaraq bütün insanlara aiddir. Allah təala Yəhə olunı yaradanda, quranda var ki, ruhları və bütün bu fərishtələri yığıb onlara dedi ki, mən yer üzündə xəlifə yaratmaq istəyirəm. İtqala rabbukal malaikati inni ja'ilun fil ardi khalifa. Qalū ataj'alu fīhā man yufsidu ve yesfiku dimā. Allah təala yaratdıqlarına üz tutub buyurdu ki, mən yer üzündə öz xəlifəmi yaratmaq istəyirəm. Və o yer üzündə hansı ki, yaxşı işlər görəcək və islah eləyəcək, yaradacaq. Və onda mələiklər bir ağızdan dedilər ki, belə bir insan yaratmaq istəyirsən, belə bir xalifə ki, onlar fasad yaratsınlar, dağıtsınlar. Ona görə də ə, demək belə çıxır ki, Allah Tala bəzən bir sözü bizə demək üçün kiminsə dili ilə bizə çatdırmaq istəyir. Bu mələiklərin deməyi ilə belə çıxır ki, insanlar arasında elə insanlar peyda olur ki, Onlar yer üzündə fasadlar yaradırlar, dağıdırlar. Öz mənfəətləri üçün, özləri üçün, həyat üçün, yaşamaqları üçün yerləri zəhərləyir, çayları zəhərləyir. Hətta bu günkü gündə biz başımıza gələn minələrin basdırılması, bunların hamısını görəndə baxıb görürük ki, Allah Tala bizi bunları yaradıb ki, yeri göyü yaradıb ki, biz ondan istifadə edək. Amma bunlar isə Onlar öz şəxsi mənfəətləri üçün istifadə edirlər, məqsədlər üçün istifadə edib və orada dağıdıcı hərəkətlər yaradırlar. Və bu da iqlim dəyişikliyinə gətirib çıxardır. Və burada e, demək olmaz ki, e, kiməsə aiddir, hansı dinəsə aiddir və bütün dinlərə, bütün insanlığa bu aiddir. Bütün insanlıq buna qarşı getməlidir. O cümlədən din xadimləri buna qarşı getməlidir. Xüsusən e, siyasi xadimlər Dövlət xadimləri bəzi məsələlərdə daha çox ehtiyatlı olmalıdırlar çünki və onların yanında əlbəttə din xadimləri olmalıdır. Elə addımlar atırlar ki, bəzən ümməh haribələrə səbəb olur. Qırğınlara səbəb olur. İnsan ölümlərinə, uşaqların ölümlərinə səbəb olur. Və bu addımları atmamaq üçün dini, ruhani bir insanın yanında olması, ona yol göstərməsi ona bu yoldan çəkinməsini əlbəttə ki vacib sayır. Ona görə də bu konfransın əhmiyəti çox böyükdür. 60.000-ə yaxın insan orada iştirak edəcək. Bu demək idi ki, bu insanlar arxasında dəyənən insanlar da var, milyonlarla insanlar var. Bunların həyatı təhlükədadır və bu həyatı qurtarmaq üçün əlbəttə dövlət rəhbərləri qərarə gəlməlidirlər və yeni qərarlar qəbul etməlidirlər. Amma bu qərarları qəbul edəndə ilahi düzəni də yaddan çıxartmaq lazım deyil. Bu yerli göyü, təbiəti yaradan Allahı da yaddan çərtmək olmaz. Bunun üçün Allah təala ona görə bilə peyğəmbərlər göndərib, Quranlar göndərib, İncil göndərib, Turat göndərib və bu peyğəmbər vasitəsi ilə o dövrün liderləri, siyasi kadrləri, rəhbərlərini müəyyən məşəllərdən ə çəkinməyə çağırırlar. Və bu gün mən istərdim ki, həm də bu baş verən hadisələri planetimizdə müharibələr, qarşıdurmalar, insanların bir-birinə qarşı müharibə elan etməsi, uşaqların ölümü bu və evlərin dağılması, ağacların kəsilməsi. Onlara baxanda əlbəttə burada din xadimləri də qırağda qalmamalıdır və din xadimləri öz sözlərini deməlidirlər. Bu konfransumuzun bizi belə bir şərait yaradır ki, COP29-dan əvvəl mənavi cəhətdən insanlara, biz onlara dəstək olaq. Və bu dəstəyimiz də bir günlük deyil. Bilislər də ki, e, siyasi xadimlərlə, ictimai xadimlərlə, dövlət xadimləri ilə yanında olaq, demirəm bil ondan ola, amma onların yanında olub və onlara köməklik göstərək. Öz mənəvi həyatımızdan, öz mənəvi dəyişikliklərimizlə buların hərəkətləri ilə baş verən hadisələri əvvəl mənəvi cəhətdən hiss etəsinlər və görsünlər və ondan sonra o addımı atsınlar. Və düzgün addım atmaq üçün isə dil xadimlərinə ehtiyac var. Bu konfransın qayəsi də bundan ibarətdir. Və onun çündə dinilidirlərin konfransı müraciət qəbul elədi. COP 29 çərçivəsində biz istədik ki həm peymtində dini liderlərin məshvərət şurası yaradılsın. Və bu məshvərət şurasının bir qrup hər dindən, hər bir əqidədən olan hörmətli şəxslər burada iştirak etsinlər və bunlar müəyyən qədər müəyyən qərarlar qəbul olunanda bir növ dini ekspertilər kimi bu bu yerdən keçsələr bunlar üzrəylərini versinlər. Biz bunu təklif elədik. İnşallah bir arzulayıram ki COP29 belə bir qərarı inşallah qəbul eləyəcəkdir. Şeyx hözrətləri, din liderlərinin COP29-a cəlb olunması növbəti dəfə onu göstərir ki, insanın əli Allahdan üzülməyib. Əlbəttə ki Allah təala bizim bütün dinlərdə ümid çox böyük şeydir. Ümidsiz anda şeytandır. Bizim ümidimiz var ki bu deyəndə ki iqlim dəyişiklikləri, böhranlar, azlıqlar, su həvzələrin quruması, dənizlərin yavaş-yavaş quruması, çayların quruması və bunlar elə göstərir ki əlbəttə bu fəlakətdir. Amma bunun qarşısını da almaq olar. Ağıllı və dərəkə ilə mənəvi cəhətdən yanaşmaqla və əgər biz yanaşsaq və bunu biz ə, əlbəttə dərk edə bilərik. Hər bir insan şəxsən özü özündə düzəlməlidir. Misal üçün mən durub indi daşdəməl dalanda suyu buraxıram, axıra qədər şırşır açır, mən daşdəməzalara. Mən gələ onu bağlayım, o qədər ondan israf olunmasın. Hər bir insan Allah təalanın bizə bəxş etdiyi bu təbiətin bizə bəxş etdiyi bu nemətləri biz gülbəməyimizi kimi qorumalıyıq. Və bunu qorumağı da bacarmalıyıq. Ona görə də din xadimləri də öz tərəfindən görək hazır olsunlar ki, cəmiyyətə istərsə məsciddə, kilsədə ya da kəsinəqoqda bütün dünya imkan olan yerdə ictimai yerlərdə öz fikirlərini desinlər, ictimaiyyəti de buna hazır etsinlər. O insanlar əgər bilsələr ki, onun gördüyü iş Onun ıı, zəhərlədiyi torpaq və onun suyun içinə atdığı zəhərli şeylər və yandırdığı torpaq Allah tərəfindən bu ıı, bu günahdır. Yəni bütün dinlərdə bu günahdır. Onu eləmir. Və bunu istədiyi bir cəmiyyətin ağlına, dərəkisinə çatdıra. O onu dərk edəndən sonra əlbəttə ki, siyasi xadimlər də öz işlərini görməlidilər, müəyyən qərarlar qəbul etməlidilər. Bu başqa məsələdir. Bildimüşüm izləsən bundan ibarətə. Bu işdə biz öz təklərlərimizi, öz istəyimizi COP 29-da təklif edəcəyik. İndi qərar onlardır. Nə qəbul edəcəksə, o qərar onlardır. Şeyx əzətləri belə deyirlər: Allah yaradır, bəndə isə dağıdır. Fəlsəfə olsa da belə bir sual vermək istəyirəm. Niyə, nə üçün oturduğumuz ağacın kökünə baltavaruruq? Allah Tala bize əmr eləyir Quranda. Buyurur ki, "La tufsidu fil ardi, bədə islah." Deyir ki, mən yer üzünü yaratdım çün ki, yaşamaq üçün, həyat qurmaq üçün, yemək üçün, yatmaq üçün. Yəni yani bütün həyat bundan ibarətdir. Evet. Amma "La tufsidu oranı xarab eləməyin, xarabazarlığa çevirməyin." Bu dediyim kimi, bunun səbəbindən bu iqlim məsələləri hamısı bu səbəbdən gəlir. Bu Allah Taala'nın bizə əmridir. Hər bir insan bunu eləməlidir. Və hər bir insan fərdan, fərd şəklində bunu eləsə, ictimai şəkildə bu təbliğ olunsa, əlbəttə bu yerinə yetirilə bilər. Müəyyən qədər çox çətindir əlbəttə ki, amma müəyyən qədər müəyyən təsirlər ola bilər. Şeyx hözrətləri yer kürəsi heç vaxt belə ağır vəziyyətdə olmayıb. Necə düşünürsüz? Dualarınız xilas edəcək. Əyr dualar ağla dərkə olmasa onu dərk eləməsə o heç bir təsiri yoxdur. Ona görə də bilim elə məqsədimiz ondan ibarətdir ki, burada qəbul elədiyimiz qərarlar dualarımızla deyil, təbliqatımızla. Onların surətdə dua edəcək bu insanlara çatdırmalıyıq ki, insanlar piliklərdən əl çəksinlər. Torpaq yandırmaqdan, torpaq dəhrəməkdən, ağac kəsməkdən və bunlardan əl çəksinlər. Yəni ehtiyacı olan qədər bunlardan istifadə olun. İnsanlar Allahın onlara əmanət etdiyi ən dəyərli əmanətə xəyanət edirlər. Necə fikirləşirsiniz? Həmi ya eyni vaxtda bunu başa salmaq inandırıcıdımı? Yenə də Allah təala Quranda buyurur ki: "İnna Allaha ya'murukum an tu'addul amanata li ahlih." Allah təala bizə əmr eləyir, hökm eləyir ki, əmanəti onun əhline verin. Başa düşən adama o əmanəti verin o heyəti o əvvəl o insanın ölümünü təbliğ etməli lazımdır ki o Allahın verdiyi əmanəti bu bazaru qorumaq. Buna baxışı necədir? Və nə görür? Və ona ondan sonra isə ondan onu ə, alın. Ona görə də burada ə, din xadimlərinin, yəni ümumən götürürəm mən. Dini liderlərin, din xadimlərinin boynuna böyük vəzifə düşür. Bizim borcumuz insanları doğru yola davet edemeydi. Bizim yolumuz doğru yolu göstermeydi, Muharebe değil. Çünkü bundan kaba biz konferans geçirdik, sülhden danışırız. Allah'ın bize verdiği amanattan ve amanatı saklamaktan danışırı. İran'da ise yakışıp bir konferans geçirdiler. Revanşilme çağırır. Bahri çağırır. Dini liderler. Dini lider. Və ona görə də dini liderlərin içində də belə ayrı-seçkilik var. İnsanlar görə Allaha görə bu addım atsınlar. Tanrıya görə bu addım atsınlar. O adamlar ki bu günləri məhribiyə çağırırlarsa, bu adamlar din adından istifadə edən, dinin özü üçün, öz məqsədləri üçün istifadə edən şəxslərdir. İstərsə din xadimi olsun, istərsə siyasi xadim olsun, fərqi yoxdur müqəddəs kitabımız olan Qurani Kərimdə ə, hətta zeytun da xatırlanır. Bəs başqa dinlərdə necədir? Məsələn, yer kürəsini qorumaq barədə Yaradanın xüsusi bir əmri varmı? Bu barədə danışılır mı? Yerinin müqəddəsliyini saxlamaq bütün dinlərdə var. İstərsə samavi dinlər, hətta budizm də, başqa-başqa dinlərdə də bu insanların təbiətə olan münasibətini çağırır, yaxşı münasibətini, onları qorumağa çağırır. O cümlədən e, müşanidə. Bu zeytun fəqət Quranda e, deyil, həm İncildə var, həm başqa dinlərdə var bu. Zeytundan məqsəd yaşıllığıdır, təbiətidir, ağacıdır qorumaq məsələsi var ə yəqin ki bu bilim üçün vacibdir, əlbəttə bunu eləməli. Dini liderlərin qlobal sammitində iştirak edən nümayəndələrlə, dini liderlərindən birlikdə işğaldan azad olunmuş ərazilərə də getdiniz. Həmin qrupda azad olmuş ərazilərə gedən bəzi nümayəndələr ilk dəfə idi ki, orada olurdular. Orda onların ilk dəfə baxışlarını necə hiss etdiniz? Yəni onlar üçün ora necə bir təsirat baxışdadır? Onlara mən dəfələrlə işğal olmuş torpaqlarda ruhlar şəhəri Ağdamdan və başqa yerlərdən Şuşadan danışmışdım və qıyabi şəkildə onlar görməmişdilər. Amma orada ə, iştirak edən Misirdən məsələn nazirlər səviyyəsində xarici dövlətlərdən bütün başqa dinin nümayəndələri, pravoslav dininin nümayəndələri o yerləri görəndən sonra çox təəccübləndilər ata köpdi nümayəndəllər misirdən gələn dedi ki mən təsəvvür eləmirdim bu qədər dağıdıcı bir məsələ olacaq bir dağı dağıdılsın bu şəhərlər virana qoyulsun. Və Ağdam məscidində bil namaz qıldıq, ibadat elədik. O Ağdam məscidində baş verən hadisələri mən onlara danışanda, Xocalı fəciəti haqqında danışanda ki mən ölüm də orada olmuşam deyə deyirəm. Bu günləri həmin məcid təmir olunub. Allah salamət eləsin prezidentimiz İlham Əliyev cənabları tərəfindən həmin məcid təmir olundu və namaz qılmağa imkan yarandı. Orda namaz qıldıq, ibadat elədik. Amma o təmir olunsa da mənim qulağımda həmin səslər yaddan çıxmır. Mən o həyətə girəndə, o həyətdə o məscidin içindəki Leyla çalın qadınları, uşaqlar mənim yadıma gəlir. Ordan bəlkə də bir 10.000-ə yaxın şəhid oğ məscidin həyətindən gedir. Həmən orada da danışdım. Heç mənim yadımdan çıxmır bir kişi oğlunu öldürmüşdülər. Hələ yaşa dolmamışdı. Nəcə ya? 15 yaş ola bilərdi belə. Bu uzandı onla bərabər dedi oğlum. Mən elə bilirəm. Bəs sənə deyirdin ki Mən böyüyüb gəlib sənə çatacağam. Nə oldu? Çatmadın. Ağladı, ağlayırdı. Kişinin ağlaması çox pütundur. O anaların ağlatması və göl yaşları, nalələri və o heç vaxt mənim yadımdan çıxmır. Gələcək nə üçün bunu xaqlamalıyıq? Bilin başımıza nələr gəlib. O Məcid həm də təqdir olunmuş Məciddir. Dini tərəfdən təqdir olunmuş. Orda haram buyurulan donuzun heyvanların saxlanması Mən bölüşdüm bizim qardaşlarımızdan oradakı mən namazdan sonra mən çıxış elədim və danışdım ki, nələr baş verir burada. Və bəzdilər orada elə ağlayırdı, ağladı da çoxları. Və qəbr üstə bil getdik, şəhidlərin qəbrini ziyarət elədik. Orda Quran oxuduq, dualar oxuduq. Və orada da insanlar gördülər ki, orada nələr baş verir. Nə qədər insanlar orada yatıldı. Bu bunlara səbəb nədir və O nöyərədə bizim konşumuz işğalçı Ermənistan tərəfindən şəhid olmuş uşaqlarımızı gördüyordu. Onlara dua oxudu və Quranlar oxundu və onlara böyük bir təsir göstərdi. Sonrakı dövrdən biz əskəronda, Xocalıdan keçdik. Xocalı fəciəsini yada saldıq ki, bir gecədə bir var ki, hərbçilər, bir var ki, sivil insanlar, uşaq, böyük, qadın mərhf edildi. Onlar da həmişə hamısı gəlib Ağdamdan keçdi və onları mən yadıma gəlir ki, onlar da o Həmim məçiddən e, keçdilər. Ona görə o məçiddin əhmiyəti çox böyükdür. Mən danışanda bu insanlar gedib gördülər. Xankəndində oldu. Hətta nəsibələri gətirdik Xankəndində bir hamı ilə bərabər bir çay da içdik. Yəni bu təsvir eləmək imkanı yox. Bəli. Evet. Bu Bir daha göstərir ki, Azərbaycan qüdrətli dövlətdir. Və Azərbaycan öz torpaqlarını azad etməyə imkanı vardır və bundan sonra da heç kim bu torpaqlara göl düşə bilməz. Həmişə Ali Başkomandanın rəhbərliyi ilə biz heç vaxt bu torpaqları bir daha yadelliy başqalara inşallah vermərik. Amma bil bunu da qorumalıyıq. Əlbəttə, dem keçmişləri də yaddan çıxartmayamalıyıq. Və gəldik Şuşa yaşada tədirdilində vaxtıq, hamısı gördük. Və orada da bil şəhidlərimizi yad elədik, Quran oxuduq. Məciddə, pavrağın məciddə namaz qıldıq, ibadat elədik, dualar olundu. Və de, mən deyə bilərəm ki, Qarabağə getməyimiz bu konfransın belə bir kimi tamamı oldu. Yəni nəyə görə bu konfransı biz nəyə görə budur çağırışlar edirik və bunun tamamı oldu. Biz təklif etmişdik illərlə bundan əvvəl ki, BMT-də din illidirlərin nümayəndələri də çıxış etsin, onlar da öz söylərini desinlər o o kürsündən. Əgər biz insan haqqından danışırıqsa, insan azadlığından danışırıqsa, söz azadlığından danışırıqsa, o azadlıq bilə də aiddir, din xadimlərinə də aiddir, dindarlara aiddir. Nəgərə bil öz sözümcə deyə bilmir. Dinlər və yəni öz sözünü deyə bilməz. Siyasi xadimlər deyə bilər amma evet, dinlər deyə bilmir. Buna görə də bu təklif buna yönəlmiş, bu şəkildə yazılmış məsəllərdir. Hamdaki e, bu ondan ibarətdir ki, bir kələcəydə insanlarla işdəvəli insanları doğru yola dəvət edə bilməcək və insanları e, e, pis yoldan qaytarmaqı bacarmalıyıq. Burada bizim də müəyyən qədər böyük boynumuza yük düşür və bu iki inşallah bir yerinə yetirərik. Şeyx Hazrətləri din aləmində kifayət qədər tanınmış, nüfuza malik bir şəxsiniz. E, i̇nsanlara çağırışınız nə olar? İnsanlara çağırışım insanlar arasında münasibətləri doğru-düzgün qurmaq və dinindən dilindən asılı olmayaraq, necə ki İslam dini özü deyir ki, Heç bir fərqi yoxdur ağın qaradan, qaranın ağdan, bir-birindən fərqi yoxdur və üçkünlüyü yoxdur. Məgər insanın öz əməliylədir. Ona görə bil çağırırıq insanları ki, həvəllərində doğru düzgün olsunlar, Allaha inansınlar, Allah yolunda iş görsünlər, Allahsız yerdə olmasınlar və onları da çağırış etsinlər ki, gördüyü işlərdən, əməllərdən alçaksınlar. Təşəkkür edirəm suallarımıza ətraflı cavab verdiyiniz üçün. Sağ olun. Xatırladım ki, vacib sualı bütün Qafqazın şeyxi Hacı Allahşükür Paşazadə cavablandırırdı. Hələlik